Dövlət Şəhərsalma və Arxitektura Komitəsində Ümummilli Lider Heydər Əliyevin anadan olmasının 100-cü il dönümü qeyd edilib. Tədbirdə komitə sədri Anar Quliyev çıxış edərək, Ümummilli Lider Heydər Əliyevin Azərbaycanda şəhərsalma və memarlığın inkişafındakı əvəzsiz töhfəsindən söz açıb. Daha sonra Eldar Nuriyevin Heydər Əliyev və Azərbaycanda tikinti kompleksinin inkişafı adlı kitabı tədbir iştirakçılarına təqdim edilib. Kitabda Heydər Əliyevin Azərbaycana rəhbərliyi dövründəki şəhərsalma və arxitektura sahəsindəki inkişafından bəhs edilib.